Amma salam aleykum dostlar, sizinle Fuad Naxçıvanski kanalına hoş gelmişsiniz. Video kısa ola bilər dostlar, bildirmek istedim ki, dünən ilkin miskerliyə yazdım. Yəni ilkin miskerliyi tanırsınız da, yəni buğlamada, bu sonra digər komediya filmlerinde iştirak edilen, yəni məşhur doktor Qılmanda. Buna yazdım ki, mən video çekmek istedim, mən bunu yoxlamaq için de. Dostlar, bunu götürdüm menedzerdiğinde poxudu, mənə yazdı ki, bullet. 2000 azerindən başlayır, hələ başlayır dostlar, 2000 azerindən, 2000 azerindən pul istəyirməndən ki, gəl 2000 azerindən ver video çəkək. Belə pismasın, loban, mən video kimdənsə video çəkmək istəsəm, mənim dostum, canım, zəyim, qardaşım Zevs var, gedib onunla çəkərəm, səndən də çox izləyicisi var. Sən durub deyirsən 2000, fikirləşmirsən ki, ala, nə olub, ala 2000. Elə bir simska pulu istəyir, 2000 ver, gəl video çəkək, 10 dəqiqəli video istəmişdim, hələ onu da elə belə sınamaq üçün. A, tüpürüm sənin kimlərə belə, sənin kimlərlə video çəkmək istəsəm, daha gələ mənim belə kanalım bağlana. Mən yenə deyirəm, video çəkmək istəsəm, mən video çəkmək istəyim, gəlib Zevslə çəkərəm, sənin kimi lobanla yox, ala 2000 manat. Onda bir pismasın, mən Zevslə də video çəkmişəm, Neymətlə də videolarım var, neçə dənə. Onda bunlar dursun desin ki, mən 2500 ya 1000 manat ya 100 manat pul ver Fuad sənə video çəkək. Aa, gedin özünüzə hörmət qoyun, ala. Nəysə dostlar, sağ olun, gələn görüşlərinə de. Bomba videolarla qarşınızda olacağım.